Hoş gördük değerli izleyicilerimiz ve kanalımızın qonaqları. Kanalımıza hoş gelmişsiniz. Sizlerim, ben size o balaca dekabrda aldığım lal ördeği balalarını göstermek istedim. Ve sizlerim, isteyen olsa, ben lal ördeklerimi satıram. İsteyen olsa vereceğim. Kim istese haber eylesin. 10 tane baladı. Baladı deyende ki daha indi büyüyübler. Təmiz balalardı. Görürsünüz özünüz. Hamısı burada yoktu. Kimisi burada su içir. Kimisi de o tərəfdədir. Belə izlerim. Görürsünüz. Otu yiyirlər. Lüboy ne bak yerde görürsünüz. Bütün atxot, kartuşka ne istiyorsunuz, neyiniz var tökürsünüz qabağlarına yemden əlavə. Yem vaxtı vaxtında verilir o heç. Bu elə belə əlavə çərəzdir onlar için. Sudaki onların, susuz onların günü olmasın. Susuz mümkün deyil. Baxın əzizlərim. Belə. Yani 1, 2, 3, 4, 5, 6, 7, 8. Ha, bak, ikisi de buradadır. 10. Böyle. İçinde molartlar da var. Bugün heyvanlar saxlamalı. Heyvandı kim istese, cütü 25 manata. İki denesi, bir erkek, bir dişi. 25 manata vereceğim. 3 ayın içindediler. Çekisi de ki maşallah 3 kilodur başlı. Bax o böyükler 3 kilodan uca yuxarıdır. Belə izlerim. Belə. Kim istesə buyurub gəlib ala bilər. Belə. Bununla da videomu qurtarmaq istəyirəm. Başım qarışıqdır, əzizlərim. Çox siz deyən elə videoza çəkə bilmirəm. Ayın 10-undan sonra inşallah vaxtım çoxalacaq. Ayın 10-una kimi işlerim çoxdur. Neysə, sağ olun, sağlıqla qalın. Mən sizi çox sevirəm, sizi yaddan çıxarmamışam, siz də məni yaddan çıxarmayın. Kimə nə lazım olsa sual verin, yeri yerində lazımlı sualları verin, mən sizə cavablandırarım. Hər nə oldu, yox. Sağ olun, mən sizi çox sevirəm. Abunə olun, like qoyun, əzizlərim.